Sumqayıtda avtobus sürücüsü Quliyev Ceyhun Ələmquluoğlu avto xuliqanlıq edib. İşıqforu qırmızı işıqda keçən avtobus sürücüsü yol polisinin saxlanmasına tabe olmayıb və hərəkəti davam etdirib. Sumqayıt Dövlət Yol Polisi əməkdaşları şəhərin mərkəzi hissəsində sürət həddinə aşaraq hərəkət edən avtobusu maniya ilə saxlayıblar. Sürücü və konduktor Sumqayıt şəhər polis idarəsinin 5-ci polis bölməsinə gətirilib. Sürücünün nəqliyyat vasitəsini sərxoş idarə etdiyi bildirilir. Bakı Nəqliyyat Agentliyindən Reyala avtobusunun agentliyə məxsus olmadığı bildirilir. Məlumat üçün qeyd etmək istədim ki, avto xuyqanlıq hallı qeydə alınmış nəqliyyat vasitəsi Xaliq Fayqoğlu MMC-yə aiddir. 10 TG 816 dövlət qeydiyyat nişanlı avtobus 114 nömrəli müntəzəm marşrut xətti üzrə istismarda olan nəqliyyat vasitəsidir və hazırda faktla Həminə qədər olaraq Bakı Nəqliyyat Agentliyi tərəfindən də müvafiq hər tərəfli araşdırma aparılır. Xətt üzrə daşıncı Xaliq Faiqoğlu MMC-nin məsul şəxsləri artıq Bakı Nəqliyyat Agentliyinə çağırılıb izahat alınması üçün məsələ ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Məlumatlara görə sürücü hadisə zamanı yol polisinin avtomobilini də əzib. Faqla bağlı Sumqayıt şəhər polis idarəsinin 5-ci polis bölməsi tərəfindən araşdırma aparılır.